Xocalının Səsi qəzeti Mətbuat Şurası tərəfindən inkişafındakı xidmətlərinə və 30 illik yubileyi münasibəti ilə diplomla təltif edildi. Xocalı rayon icra hakimiyyətinin dəstəyi ilə fəaliyyət göstərən qəzet 9 il 1991-ci ildən bəri çap olunur. Qəzetin ilk təsisçisi və redaktoru Xocalı rayon sakini Şəhid Şöhrət Həsənov olub. Mətbuat Şurasının sədri Əflatın Amaşov Xocalının Səsi qəzetinin Azərbaycan mətbuatında fədakar xidmətlərindən çətin bir şəraitdə fəaliyyət göstərməsindən danışıb. Xocalının Səsi qəzeti Xocalıda baş verən olayları, daha doğrusu 1992-ci ildə fevralında baş verən həmin faciəli anların xalqımızın şuurunda, məfkurəsində əbəd olaraq qalması və xalqın öz tarixini unutmaması, yadda saxlaması və bunun müqabilində Xocalı faciəsinin soyqırımı kimi dünyada tanınması ilə bağlı atılan addımların daha da möhkəmlənməsi. Bəs Xocalının Səsi qəzetinin missiyası bundan ibarətdir. Müasirləşən bir dönəmdə qəzetlə bərabər onun internet saytı da fəaliyyət göstərir. Qəzetimiz ilk günlərdə çox çətinliklərlə, müasirə şəraitində olan Xocalıda çox çətinliklərlə işıq üzü görərək abunəçilərə, Xocalıya çatdırılırdı və Tərtər rayonunda bizim qəzetimiz üçün Tərtər qəzeti redaksiyasında otaq ayrılmışdı və həmin qəzetə qrat mərmisi düşəndən sonra qəzetimiz fəaliyyətini Gəncə şəhərində davam etdirmişdi. Bugün Xocalının Səsi qəzeti qələmimizi süngüyə çevirək devizi altında Xocalı məktəbləri arasında mütəmadi olaraq şeir, rəsim, yazı müsabiqələri və idman yarışları təşkil edir. 525-ci qəzetin baş redaktoru Rəşad Məcid növbəti yubiley tədbirinin Xocalıda keçirilməsinin arzuladığını bildirdi. Yarandığı ilk gündən Tali Yüklü Xocalının ictimai-siyasi həyatını işıqlandıran qəzet erməni vəhşiliyinin dünyaya çatdırılmasında əsas rol oynayıb.